Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Saxta xəbərlər, propaganda və xüsusilə zəhərli siyasi sektor. Hökumət başçısı müxaliflərin hərəkətlərini belə qiymətləndirir. Yorgi Qaxarya jurnalistlərin suallarını cavablandırarkən, hökumətin epidemiya və sonrakı xəstəliklərlə mübarizə etdiyini izah etdi və iddialar siyasında işlər hələ başlamadı. Baş nazirin sözlərinə görə partiyanın lideri olduğu üçün Bizina İvanşvilinin rəyinin həll edici olması təcrüblü deyil. Qaxaryanın sözlərinə görə Gürcü arzusu komanda şəklində işlər və heç kim ona heç bir göstəriş verə bilmir. Kənd təsərrüfatının təşviqi və ölkədəki mövcud resurs, hökumət başçısının fermerlərlə görüşü, Georgi Qaxarya işğalatındakı ərazilər yaxınlığında Nikozi kəndində idi. Görüşdə diqqət bir tək ölkənin təchizatı istiqamətindəki mövcud imkanlara deyil, həmçinin ixracın potensialına da yönəldildi. Bugün Başnazir qeyd edildiyi üzrə Nikozi ambulatoriyasında oldu. Tibb işçiləri ilə görüşdü. Georgi Qaxarya yerindəcə ehtiyacları ilə tanış oldu və şəxsən pandemiya şəraitində poliklinikanın işi haqqında məlumat aldı. Başnazir Nikozi də Levan Davitaşvili, Georgi Xocanaşvili ilə idi. Konstitusiya dəyişikliklərinin ictimai müzakirəsi bu həftə Batumidə davam edəcək. Müzakirəni Açara yayımçısı təşkil edəcək, bəyanatı parlamentin sədri etdi. Arçıl Talakvadzənin sözlərinə görə hökumət demokratik və azad seçkiləri hazırlaşır və komanda demokratiyanın möhkəmlənməsində hər kəsin irəliləməsini görmək üçün bir şərtdir. 150 milyon lari-dən daha çox. Bu, paytaxt munisipalitetinin gəlir kimi tutulan məbləğidir. Səbəb virusun nəticələridir. Büdcənin azaldılması səbəbindən şəhər meriyası 2020-ci ilə planlaşdırılan layihələrin bir hissəsinin müvəqqəti dayandırılacağını söylər. Mikroavtobuslar köçürmə şəklində mərkəzi büdcədən alınacaq. Qaxaqalacı bugün istirahət zonalarının yaradılması və bərpası haqqında da danışdı. Ölkədəki mövcud epidemioloji vəziyyətə gəlincə isə COVID-19-a 4 yeni yoluxma halı qeyd alınıb. Daha 4 pasiyent sağalıb. Yoluxan şəxslərdən biri tibb işçisidir, biri Sabırtalo klasteri ilə əlaqəlidir və ikisi isə idxal olunmuş haldır. Koronavirusu yoluxan kişi Tbilisi klinikasından Kutaisi yoluxucu xəstəliklər xəstəxanasına aparıldı. Pasiyent Almaniyada səyahət etmişdi, bu yaxınlarda isə Tbilisi hava limanına gəlmişdi. Onda hərarət mərkəzində COVID-19 diaqnozu təsdiqləndi. Pasiyent əvvəlcə Tbilisi yoluxucu xəstəliklər xəstəxanasına aparıldı. Adam Tkibulidəndir və onun istəyi üzrə Kutaisi yoluxucu xəstəliklər xəstəxanasına aparıldı. Ölkədə beynəlxalq turizmin açılması üçün işə salınacaq lazımi qaydalar nələr olacaq? Bu mövzu ilə bağlı Başnazir müxtəlif qurumların nümayəndələri ilə birlikdə müzakirə aparıb. Ölkələrlə danışıqlar aktiv şəkildə aparılır. Görüşdə bildirilib ki, Gürcüstan hökuməti hadisələrin inkişafını müşahidə edir və qərar epidemioloji vəziyyəti nəzərə alaraqdan verəcək. Bu mərhələdə qlobal pandemiya fonunda isə iyun ayının 15-dən etibarən açılacaq olan daxili turizmə üstünlük verilir. Milli Hərəkatın hakim partiyaya yönəlik ittihamı. Sabiq təhsil naziri Dimitri Şarşkin büdcənin azaldılması məsələsi barədə danışıb və qeyd edib ki, hökumət məktəb və uşaq bağçalarının inkişafına maraqlı deyil və təhsil sahəsinə aid vəsaiti qeyri-səmərəli şəkildə xərcləyir. Dimitri Şarşkin vahid milli imtihanlara da diqqət yönəldi və nazirliyə müraciət edərək bir məkanda şagirdlərin sayını azaltmaq üçün 80 imtihan mərkəzinin açılmasına səsləyib. Lelo hakim partiyanın böhran əleyhinə planını tənqid edir. Qiqla Mikautadze pandemiya nəticəsində zərər görən vətəndaşlara ayrılan təzminatı, artan xarici borc və 2020-ci ilin büdcəsi barədə danışdı. O, Maliyyə və İqtisadiyyat nazirlərini yalan danışmaqda ittiham etdi. İdman komplekslərinin nümayəndələri hansı rekomendasiyalara tabi olmalıdırlar? Xüsusi işgüzar platforma çərçivəsində bu sahənin xüsusiyyətlərinə uyğun rekomendasiyalar hazırlanıb. Görüş idman mərkəzlərinin nümayəndələri, biznes ombudsman və əmək təftişinin rəhbəri arasında baş tutdu. Görüşdə 20-yədək fitness salonunun açıq və qapalı hovuzun nümayəndələri iştirak etdilər.
Batuminin balıq bazarında partlayış baş verdi. Ərazidəki qida obyekti zərər gördü. Hadisə səhər saat 6-da baş verib. İlkin məlumata əsasən partlayışa təbii qazın sızması səbəb olub. Hüquq mühafizəçilər hadisə yerində idilər və istintaq aparılır. Azərbaycanda COVID-19'dan dünyasını dəyişənlərin sayı 98-ədək artıb. Yoluxanların ümumi sayı artıq 8191-i təşkil edir. Onlar arasında 4606 nəfər sağalıb. Ermənistanda son 24 saatdə koronavirusa 428 nəfərin yoluxması müəyyən olunub. Virusa cəmdə 14103 yoluxma hallar şikayətlənib, 227 nəfər dünyasını dəyişib. Rusiyada son 24 saatda koronavirusdan 122 nəfər dünyasını dəyişib və virusa 8985 yeni yoluxma hallar şikayətlənib. Son 24 saatda Türkiyədə koronavirusdan dünyasını dəyişənlərin sayı 23 nəfər artıb. Türkiyədə yeni növ koronavirusdan dünyasını dəyişənlərin ümumi sayı 4692 nəfəri təşkil edir. Koronavirusa yoluxanların ümumi sayı isə 170132-ni təşkil edir. George Floyd'un öldürülməsi səbəbilə ABŞ və dünyanın müxtəlif ölkələrində başladılan etiraz aksiyaları davam edir. New York'da da kütləvi aksiyalar keçirilib. Etiraz aksiyasının iştirakçıları irqçı bərabərsizliyin aradan qaldırılmasını və polis islahatını tələb edirlər. O cümlədən New York Polis Departamentinin büdcəsinin azaldılması da var. Washington'da da etiraz aksiyası keçirilib. Rasizm və polis zorakılığına qarşı yüzlərlə insan Paris Respublika meydanına toplaşıb. Etirazçılar dünyasını dəyişən George Floyd 8 dəqiqəlik sükutla yad ediblər. Rasizmə qarşı Cenevrədə də aksiya keçirilib. Bu sizi 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.